Onların dayanma fikirleri yoxdur. La bugün de bu alçaq işlerini davam etdirirlər. İləm Əliyev de artık öz mövqeyini bəlli eləməlidir. Kimin tərəfindədir? Azərbaycan xalqının yoxsa PKK'nın? Buradan da mən Türkiyə Cumhuriyyətinin hörmətli Cumhurbaşkanı, hörmətli Sayın Rəcəb Tayyip Erdoğan'a ve Türkiyənin bütün müxalif partiyaları müraciət edirəm. Azərbaycan qorxulu bir vəziyyətdədir. Azərbaycan PKK'nın işğal altındadır. Azərbaycandan elde edilen milyardlarla gelir hesabına PKK maliyyeleştirilir. Bu da Türkiye'nin devlet maraqlarının ziddinədir. Türkiye elan edilir. PKK haradadırsa, Türkiye'ye gelen təhlükə haradadırsa, orada da hinində də vurulmalıdır. Ve ben buradan Türkiye'ni görevə çağırıram. Türk ordusunu görevə çağırıram. Azərbaycan təhlükəli vəziyyətdədir. Azərbaycanın prezidenti bu şeylerin bazarmır. Belki de deyebilmərəm ben. Azərbaycan prezidentinin özünün həyatı təhlükə altındadır, özünü qoruya bilmir. Ona görə də Türkiyə dövləti bu məsələyə müdaxilə etməlidir böyük qardaşımız kimi. Bizim doğma qardaşımız kimi Azərbaycan təhlükə içindədir. Bunu hamı bilməlidir, hamı nəzərə almalıdır. İlk öncə əsən vətənlər siz xalq olaraq bu şeyi bilməlisiniz.